Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Rusya Prezidenti Vladimir Putin Qarabağı müzakirə edib. Rəsmi məlumatda iki məsələ qeyd olunub. Qarabağda nəqliyyat kommunikasiya xətlərinin məhsuldarlığı üçün 3 ölkə mütəxəssislərinin bir araya gəlməsi. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyəti. Birinci məsələ, Türkiyə bölgədəki bütün işlərdə yer almaq istəyir, alacaq da. İkinci məsələ, mərkəzin fəaliyyəti ilə bağlı müzakirənin özündə erməni silahlı birləşmələrin çıxarılmasının tezləşdirilməsini də ehtiva etdiyi istisna deyil. Erdoğanla Putin sonuncu dəfə danışandan sonra Türkiyə-Rusiya birgə monitoring mərkəzi fəaliyyətə başladı, ardınca sülh məramlıların Bakının mövqeyi qarşısında geri çəkildiyi bir neçə proses yaşandı, Xankəndidə müharibədən sonra əsas hadisə sayılacaq görüş baş tutdu və budur, Erdoğanla Putin yenidən Qarabağı müzakirə edir. Erməni silahlı birləşmələrin çıxarılması məsələsinin aktuallaşacağı mümkündür, qarşıdan bahar gəlir.